Allah'ım, dəstəyimiz sənsən, yardımcımız sənsən. Sənə güvənir, səninlə irəli atırırıq və sənin izninlə savaşır, sənin yardımınla qalib oluruq. Allah'ım, döyüşmə gücümüz səndəndir, dayanağımız sənsən, səndən başqa güc və qüvvət sahibi yoxdur. Ey uca və həlim olan Allahım, kafirlərə qarşı bizə güc qüvvət ver. Allahım, kafirləri sənə həval edirik. Allahım, dinsizləri sənə həval edirik. Allahım, düşmənlərimizi sənə həval edirik. Sənin yolunda savaşıb və sənin yolunda şəhid olmağı bizlərə